Dur. Nömrə 20. Nəticəm belədir. Həndəsə məsələsidir. Söhkəndiyi qövsün dərəcə ölçüsü 36 dərəcə olan daxilə çəkilmiş qucağın qiymətini tapın. Deməli, burada bu məsələnin tapışırığın həlli üçün biz hansı mövzulardan istifadə edəcəyik? Daxilə çəkilmiş qucaq, daxilə çəkilmiş qucaq hansı qucağa deyilir? Təpəsi çevrə üzərində olub, tərəfləri çevrəni kəsən qucağa daxilə çəkilmiş qucaq deyilir. Bu qövs ki var, görürsünüz. Bu qövs, BS qövsü, demək, qucağın söhkəndiyi qövsdir. BAC qucağı söhkəndiyi qövsün yarısı ilə ölçülür. Teorem belədir. Demək, daxilə çəkilmiş qucaq uyğun söhkəndiyi qövsün yarısına bərabərdir. BAC bərabərdir. Qövs BS bölmək 2. Və bu şəkildə də bu özünü göstərir və bu, deməli, mövzuların istinadı ilə, tətbiqi ilə bu məsələyi biz həll etməyə çalışaq. Əvvələn, burada şəkil var, BAC daxilə çəkilmiş qucaqdır. BAC daxilə çəkilmiş qucaqı BC, bax, qövsünün yarısına bərabərdir. BC qövsü də 36 dərəcədir. Qiymətin qoyuruq yerinə, onda eləyir BAC 18 dərəcə. Yəni, tələb olunan daxilə çəkilmiş qucaq 18 dərəcədir. Bu da D bəndində göstərilir. Cavab 18 D bəndində.